Ha bir. Norte Azərbaycana ağ alma diyarı Qubadan qədəm qoydu. Məhz Nəqliyyat Naziri Ziya Məmmədov. Valla, eyni məntiqlə elə Tağı Əhmədov da Qubaya göndərmək olardı da. Ha, bəs elə isə niyə Ziya müəllim hükumətin adından üzr istəmir? Cəmaatın adından sizdən üzr istəyirəm. Mediada həmişəki kimi hamını çarpaş saldı. Həmin gün Dövlət Televiziyası Quba haqqında yalnız bu xəbəri verdi. Quba və Qusarda 10 dərəcə şaxtadan 2 dərəcədə. Hələlik bu qədər. Quba rayon icra başçısının evinin yağmalamasından sonra 250 plus digər rayon başçılarının daxmalarından fotosesiya hazırlayıb. Bununla da verilişimizi yekunlaşdırırıq. Mən sizinlə sağlaşıram. Hökumət amanında. Salamat qalın. Deyirəm, biz kişilər arvadsız kimik ki? Heç kim. Bugün 8 mart beynəlxalq arvadlar günüdür, eləmi? Ona görə bizim müqəddəs borcumuzdur ki, bu zərif və incə xanımların sağlığına bir bayda qaldıraq. Sizə bir maraqlı tost deyim. Az, məsmə, al bu çöpü sındır. Ay, sağ ol, gördünmü? Nə tər asan sındı. Fərz eləyək ki, o sındırdığın arvaddır. Tək olanda eləcə asan sınır. Hə, arvad, al indi bunu sındır görüm, nətər sındırırsan.